Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev aprelin 19-da Bakının Suraxanı rayonunda Azərenerji Açıq Səhmdar Cəmiyyətinin yenidən qurulan 220-110-10 kV-luq Hövsan yarım stansiyasının açılışında iştirak edib. Redaktor Nöqtaz xəbər verir ki, dövlət başçısı həmçinin məsafədən idarə olunan SCADA dispetcher sistemi vasitəsilə 110-35-6 kV-luq Maşdağa yarım stansiyasının yenidən qurulmasından sonra açılışını edib. 6 aydır komada olan vətən müharibəsi iştirakçısı 26 yaşlı Nurlan Əbilov şəhid olub. Redaktor Nöqtazın məlumatına görə onun həyat yoldaşı Aydan Əbilova APA-ya bildirib ki, Nurlan Əbilov bugün səhər saat 7:00-da vəfat edib. O doğulduğu Masallı rayonunda torpağa tapşırılacaq. Qeyd edək ki, Nurlan Fərruxoğlu Əbilov 1994-cü ildə Masallı rayonunun Ağakişibəyli kəndində anadan olub. Vətən müharibəsinin ilk günlərindən döyüşlərə qatılıb. Oktyabrın 8-də Füzuli uğrunda gedən döyüş başından ağır yaralanıb. Həmin vaxtdan silahlı qüvvələrin baş klinik hospitalında müalicə alıb. Şəhidin 3 və 5 yaşlarında 2 oğlu var. Allah rəhmət eləsin. Bakı Dövlət Universitetinin sabiq rektoru Abil Məhərrəmov, oğlu Anar Məhərrəmovun Azərbaycan Respublikasının İspaniya Krallığında və Andorra Knyazlığında fövqəldə və səlahiyyətli səfiri, eyni zamanda Ümumdünya Turizm Təşkilatı yanında daimi nümayəndəsi vəzifələrindən geri çağırılmasından danışıb. Milli Nöqtaz xəbər verir ki, Abil Məhərrəmov Demokrat Nöqtazı açıqlamasında deyib ki, oğlu ilə bağlı qərar normal qarşılanmalıdır. Oğlumun geri çağırılmasına normal baxıram. Çünki səfirlərlə bağlı belə bir qayda var ki, mütləq 5 ildən bir dəyişdirilir. Cənab Prezidentin verdiyi istənilən qərar bizi qanə edir. Bu məsələ Cənab Prezidentin tam səlahiyyətində olan məsələdir. Allah onu qorusun. Nə məsləhət bilər, biz də ona hazırıq. Sabiq rektor oğlunun peşəkar diplomat olduğunu və 6 xarici dilin yiyələndiyini bildirib. Oğlum 20 ildir ki, diplomatiya sahəsində çalışır. Avropada təhsil alıb. İngilis, Rus, Fransız, İspan, Portugal və Türk dillərini bilir. Yəqin ki, Cənab Prezident oğlumu işsiz qoymaz və ya iş verərlər, ya da Allahın köməyi ilə bir yerə təyin olunar. İkisi də bizi qanə edir. Prezident İlham Əliyev su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsi ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 27 iyul tarixli 2178 nömrəli sərəncamında dəyişiklik edilməsi barədə sərəncam imzalayıb. Redaktor Nöqtaz xəbər verir ki, dəyişikliklə sərəncama yeni bənd əlavə edilib. Yeni bəndə əsasən Nazirlər Kabinetinə Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinin su ehtiyatlarından səmərəli istifadə edilməsi məqsədilə su təsərrüfatı obyektlərinin tikintisi, yenidən qurulması, bərpası, içməli su və suvarma suyu təchizatı, habelə yağış sularının idarə olunması ilə bağlı tədbirlərin əlaqələndirilməsini Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 24 noyabr tarixli 2303 nömrəli sərəncamı ilə yaradılmış əlaqələndirmə qərargahı ilə birlikdə təmin etmək tapşırılıb. Ermənistan ordusunda müqavilə əsasında xidmət edən hərbi qulluqçuların yaş həddi 63 yaşadək artırılıb. Milli Nöqtaz trendi istinadən bildirir ki, Ermənistan parlamenti müvafiq qanun layihəsini ikinci oxunuşda qəbul edib. Dəyişiklik müqavilə əsasında xidmət edən hərbçilərin və zabit heyətinin ordu sıralarında daha çox qalmaları üçün yaş həddinin artırılmasını nəzərdə tutur. Layihəyə əsasən sıravi hərbçilər və aşağı rütbəli gizirlərin orduda xidməti üçün son yaş həddi 55 ədək, kiçik rütbəli zabit heyətinin yaş sənzi 52 ədək, yüksək rütbəli zabit heyəti üçün 55 yaş ədək, polkovniklər üçün 58 ədək, daha yüksək rütbəli zabitlər üçün yaş həddi isə 63 ədək artırılır. Hazırda Ermənistan ordusunda müqavilə əsasında xidmətin son həddi 40-45 yaş təşkil edir. Tibbi ərazi bölmələrini idarə etmə birliyi AK Partiyanın rəhbəri Tural Abbaslının koronavirus testinin nəticəsinin pozitiv və sonradan negativ çıxması ilə bağlı səsləndirdiyi iradlara münasibət bildirib. Pravda Nöqtaz xəbər verir ki, təbibin ictimaiyyətlə əlaqələr və marketing şöbəsinin əməkdaşı Elnarə Baxış qeyd edib ki, bugün insanların ən çox rastlaşdığı hal pozitiv çıxan test nəticəsinin sonrakı gündə negativ çıxmasıdır. Onun sözlərinə görə bu kimi hallara bütün dünyada qarşılaşmaq mümkündür. Təbib olaraq dəfələrlə bunu izah edilib və yenidən izah etməyə özümüzə borc bilirik. Əsas səbəblərdən biri ola bilər ki, xəstəliyin bəzi mərhələlərində proses artıq yuxarı tənəffüs yollarından silinir və aşağı tənəffüs yollarına keçir. Digər səbəb ikinci dəfə materialın düzgün götürülməməsi ola bilər, yəni yaxma daha dərindən, udlaqdan götürülməlidir.
siyahını daha da uzada bilərik. Belə hallara Ümumdünya Səhiyyə Təşkilatının və digər tibbi qurumların tövsiyəsi ondan ibarətdir ki, şəxs test nəticəsi pozitiv çıxandan sonra 14 günlük izolyasiya tədbirinə getməlidir. Bu, həm virusa yolxan şəxsin, həm də ki ətrafındakı insanların təhlükəsizliyini və sağlamlığı üçün vacibdir. Neçə gündür sosial şəbəkələrdə Hərbi Qəlmətlər Parkından yayılan görüntülərlə tanış oluram. Tankın üstünə dırmaşaraq şəkil və video yayanlar da gördüm. Eksponatı həqiqi erməni separatçı bilib, üzünü döyəcləyərək telefonuna çəkənin videosuna da rast gəldim. Bu gedişlə Hərbi Qəlmətlər Parkında sərgilənən eksponat və manikənlərdən əsər əlamət qalmayacaq. Axar.az xəbər verir ki, bu sözləri politoloq Elxan Şahinoğlu deyib. O qeyd edib ki, Hərbi Qəlmətlər Parkı gənc və gələcək nəslin əldə etdiyi qəlbə və onun miqyası ilə tanış olması üçün yaradılıb. Əgər manikinlər sındırılacaqsa, onsuz da dağıdılmış tankın lüləsi qırılacaqsa, göstərməyə bir şey qalmayacaq. Hərbi Qəlmətlər Parkı açıq havada muzeydir. Necə ki, qapalı muzeydə hansı eksponata əl vurmaq, onun üzərinə çıxıb şəkil çəkdirməyə qadağandır, eləcə də Hərbi Qəlmətlər Parkında da eyni qaydalar tətbiq olunmalıdır. Peyvəndləmə prosesində istənilən rəqəmlərə çatmadığımız üçün məhdudlaşdırmanın olma ehtimalı yüksəkdir. Məhdudlaşma tədbirləri tətbiq olunduqda isə peyvənd vurulan şəxslərin rahat hərəkəti məntiqli, uyğun və vacibdir. Redaktor.az bildirir ki, bunu ARB24-ün Nə Baş Verir verilişini açıqlamasında millət vəkili Müşfiq Məmmədli deyib. O qeyd edib ki, peyvənd vurulan şəxslərə güzəştlər tətbiq edilməsinin tərəfdarıdır. Həmin şəxslər həm iqtisadi, həm də aktiv fəaliyyət prosesində daha rahat iştirak etməlidir. Millət vəkili onu da əlavə edib ki, artıq bir çox ölkələrdə peyvənd vurulan şəxslərə müəyyən güzəştlər tətbiq edilir. Skandinaviya ölkələrində peyvənd olunması ilə bağlı sertifikatı olan şəxslərin rahatlıqla bütün imkanlardan istifadəsi üçün şərait yaradılır. Müxtəlif ictimai tədbirlərdə həmin şəxslərin iştirakı və s. kimi güzəştlər tətbiq olunur. Bundan başqa beynəlxalq münasibətlərdə fərqli yanaşma var. Məsələn, Çin ölkəsinə özlərinin istehsal etdiyi peyvəndi vurduran insanların daha rahat girişini təmin edəcəklərini bildirdi. Burada hiss olunur ki, bu prosesə artıq siyasət qarışır. Televiziyalarımızın baxımlı olması üçün yenidən başlamaq, maraqlı televiziya yaratmaq, peşəkar aparıcıları işə cəlb etmək lazımdır. 20 il bundan əvvəl sizin saat veriliş etmişdi və indi özümüzü qıraxa qoyub verilişi davam edirlər. Yeni Sabah.az xəbər verir ki, bunu moderator.az açıqlamasında aktyor aparıcı Kəmran Həsənli deyib. Kəmran Həsənli televiziyalarımızın açılacaqlı vəziyyətindən danışıb. Televiziyalarımızın vəziyyəti göz önündədir. Peşəkarlar hamısı kənarda qalıb deyə Azərbaycanda televiziyaların vəziyyəti çox gərgindir. Yazıcı Xeyrəddin Qoca həmişə həqiqəti deyən adamdır və televiziyalarımızla bağlı çox düzgün fikirlər səsləndirir. Bununla yanaşı bütün Azərbaycan tamaşaçısı televiziyalarımızdan narazıdır. Azərbaycan tamaşaçısının ən populyar sözü "Biz Azərbaycan televiziyasına son 2-3 ildir baxmırıq" cümləsidir. Kimi dindirirsən bunu deyir. Kəmran Həsənli bizim qonşu ölkələrin televiziyasından öyrənməli olduğumuzu bildirir. Televiziya dünyada inkişaf etmiş bir sənət janrıdır. Türkiyə və Rusiyaya baxmaq lazımdır. Düzdür, onlarda da televiziyalar o qədər dünyəvi deyil, amma bunu bacarırlar. Məsələn, Türk və ya Rus tamaşaçısı "Biz öz televiziyamıza baxmırıq" demir. Onlar ancaq hansısa kanala və verilişə baxmadıqlarını deyə bilərlər. Bizdə isə faciədir, belə şey olmaz axı. Rusiyada hər təbəqəyə hesablanan kanallar var. Mənim özümə iclaslarda dəfələrlə deyilib ki, intellekt sözünü qırağa qoy. Biz qeybəti sevən adamlar üçün işləyirik.